bir söz deyərəm, onu da hər yerdə yayarsın. Çalışın. Ağa ağ deyin. Qarıya da qara. Bəli. Bax, Qaradağ rayonunun icra başçısının yanına gedirsiniz. Saat 11-də. İcra başçısı. Baş. Çox sağ ol, Acıbala müəllim. Acıbala müəllim. Mən bu territoriyada bir bu kişini bir də siz tanıdım. İcazə verin. Sağ olun, görəyiz də tək icazə. Azərbaycanda bir dənə kişi var, o da bizim prezidentimiz. Bəli. Vəssalam. Bəli. Acıbala müəllim. O barədə demir, deyir, böyüklərdə. Sən bazı kişisin, o böyük kişi. Kim cavab verir, ben bunlara? Düz verirəm də, deyirəm ki, baş şəhər icra etmədi onlara. Nəyə cavab verməyəli olduğumu mən dəqiq bilirəm. Heç olmasa professorum. Bunu kim cavab verir? Mən deyirəm sizə. Cavab verin. Deyirəm sizə. Baş şəhərində su yoxdur. Hamı mənə zəng eləyir. Deyir ki, Hacı Bala müəllim, yerində deyilsən, mənim binama su gəlmir. Qaz gəlmir. Hamı deyir, başı şəhər icra etmədim, başısı hara baxır. Mən deyirəm sizə, biz qanunların çoxunu oxumuruq. Azər su ayrıdır. Azəri qaz ayrıdır. Azər yol servis ayrıdır. Nəqliyyat Nazirliyi ayrıdır. Amma deyirlər ki, elə belə, bunlarda da belədir də. Əvvəl Nəzarət İdarəsi Başişəhər icra hakimiyyətində. İndi 6 ildir bizdə deyil. Ona niyə gəlməsiniz bura acaba? Niyə gəlmisiniz? Mən gəlmişəm. Burada. Yoxlanış aparır. Bir dəqiqə, sizin bir dəqiqə mən də deyim, bir müəllimə kimi. Bilmirsən tanış. Vermirlər, 5 ay istəyirlər. Daş kəsən istəyir 5 ay. Hamımız direktor kəsəndə gəlir sözümənə az qarşı Quran ayqası. 5 ay, 5 ay nə olurlar? Bax, atamın gönlü. Yalan danışmıram. Niyə ne? Mənə ne düşündün deyir. Bilir. Bakını dövdüzün. Nə deyir, sənə təsəbbüm var 5 ay. Deyil canlar. Səni ora qoyanda səndə bir qara qəhqəhan olur. İstəyir qızından bunu geyinsin, elə həqiqətdə, azı həqiqəti deyirəm bax. Gətirin Qurana bura, əlin basın görün, bəlkə sən kimsə alıb, mənim xəbərim yox. Gerçi. Ya indi kim salır sənə? Heç. Sizin bir seçən sayıcı çən olur bu mərkəzə parkda? Mən niyə cəmatdan 5 ay alırsınız? Salam, canlar, valla birinci dəfədir mən görürəm vətəndaşı, heç müraciət eləməyib, ünvanın sosial yardımla bağlı. Məhkümdür, yerə gəlsələ. 6 nəfərin siyasi var əlimdədir. Yəni, bu adam bizə ünvanın sosial yardımla bağlı. Vax, yalan danışmışdır. Mənə çox yerdən gəlir informasiya var, bunu da görürəm ki, üstü sən şübhəsində. Tək bir yalan danışmışdır. Və gecədə də bilməz, hamınız biləsiniz. Mən o günü Azəbədənə, Azəbədən direktorum, Amışan Hamçı işdən qovdum. Niyə? Azəbədən bir də mərzə gəldi. Oxudum və götürdüm daxili audit şöbəsinin müdürünü dəvət edəm. Dedim ki, dedim, bu adamı bir gizlin göndər, heç kəs xəbər çıxmaz. Göndər və ona da vəsaiti bu yaparsın, verirsin. Bu adam da çox, o Rusya söz olaraq şu sıra qalmış. Cimlər diktafondur. İndi məndə diktafonda açıq alver edir. Deyir ki, sən 150 manat təyin edəcəm, amma bu qədərin mənə verərsən. Mən onun üçün kim olacaq? Mən 2 ildir canımı qoyuram, bunlarla bacara bilmirəm. Bugün sənə mən bu adamlarla töhmət elan edirəm. Amma bu axırıncısıdır, mənim səbrim başıdır. İqtisadçınız nədir? İqtisadçı, Kanan Dövlət Üniversitesinin 6 ilə mən bitirmişəm. Siz belə deyin, Abbasov Çingizi götürün bizə müvəqqət işə həmin mərkəzə, mərkəzə yeriniz. Siz? Kim məni götürsün? Biz götürürük, ne tapşırırız? Əmrimi siz verəcəksiniz? Bəli, əmrimi. Amma Sabodaş kəsəndən bir xəbər eşitsən... Mən bu müdürlə bazara bilərəm. Canın alacaq. Əsas bu, məşğulluq mərkəzə. Deyir ki, iştah, get mühəssisə rəhbərə qədər, pulunda işə gir. Belə də alın. Sənə ünvanı qarım lazım deyir, sənə işləmək lazım. Sən işə götürürəm, 275 manat maaşla işləyəcəm baş məsləhətçi. Mənə elə orada sənin kimi bir adam lazımdır. Tapşırıq sərəncam cənab prezident tərəfindən verilib. O tapşırıq həm İqtisadi İnkişaf Nazirliyinə, həm Səhiyyə Nazirliyinə verilib və indi o sahədə çox gərgin iş gedir ki, dərmanların qiyməti tənzimləsin. Onun nəticələrini də əlbət ki, mətbuat ilk növbədə biləcək. Azərbaycan Respublikası Səhiyyə Nazirliyinin komissiyaları var. Doğuşa Yardım Komissiyası, Uşaq ölümü ilə və ümumiyyətlə uşaq sağlamlığı ilə olan komissiyadır, cərrahi komissiyası, bütün ölüm hadisələri əlbət ki,
hər dəfə araşdırılır. Biz indiki şəraitdə, yəni o şəraitdə ki, bizim gəlirlərimiz azalıb, məlum səbəblərə görə, biz hər bir, belə deyək, qəpiyimizə, hər bir manatımıza biz daha böyük diqqətlə yanaşmalıyıq və biz israfçılığa, izafi xərclərə, lüzumsuz xərclərə imkan verməməliyik. Dövlət büdcəsinin vəsaitlərinin qanunsuz yolla mənimsənilməsinə və s. bu belə bir hallara amansız mübarizə aparmalıyıq və məhz bu baxımdan Maliyyə Nəzarəti Orqanı, Maliyyə Nazirliyi tərəfindən, o cümlədən Hesablama Palatası tərəfindən bu istiqamətdə onların səyləri və işləri daha da gücləndiriləcək. Söküntü işləri gedir, davam etdirilir. Nə vaxta planlaşdırılır təxminən söküntü işlərinin başlaması? İnşallah 5 aya. 5 aya tam tutarması. Üzlüklər nədə olacaq? Nə? Üzlüklər. Üzlüyün də qərar verəsiniz. Qərar veriləcək. Aha. Bu tikinti işlərinə hansı şirkət daxil olur? Nə daxili varsa? Nə üçün bilməlisən kimdir? Alabala. Sonra? Yəqin ki, nə fərq var kimdir? Müəyyən olur ki, filan kəs də biz müəyyən edirik və bunun presiyə dəxli var, ayaq olur. Sonra, sualınız var, Allah sizi salamat verəsin, sağ olun. Kimdir, nədir, Allah sizi qorusun. Mənəm, mənə şirkətim, yaz. Nərgiz oradadır. Nərgiz oradadır. Колку ще стоиме така? Не знаю. Я сам здесь гость. Эльдар, Сельма? На году тут разрывы? Эльдар Мазмин здесь. Он хочет, чтобы пассажиры прошли. Эльдар Мазмин. Эльдар, чего тут разрывы? Эльдар Мазмин. Кидай, дай бести, дай долу. Посадка больше нет, что ли? Просим пассажиров потихоньку пройти в самолет. А давай, можно селфи с вами? Можно сфотографироваться с вами? Селфи достаточно? Можно. Давай, ладно. Большое спасибо. Она сам может. Правда, с одним. Sarayının yaşlılaştırılmasına hususi diqqət yetirilmişdi. Ünvanlı dövlət sosial yardımının bir ailəyə düşən orta aylıq məbləği artırılmış və ümumilikdə bu məqsədə 197 milyon manatdan artıq vəsait xərclənmişdir. Əmək pensiyalarının orta aylıq artımı 2,4% təşkil etmişdir. İmtiyazı olan şəxslərə 427 mənzil və fərdi ev verilmiş, 400 nəfər dövlət hesabına minik avtomobili ilə təmin edilmişdirlər. Son 12 ildə sosial müəyyənlərin, o cümlədən əlilləyə görə müəyyənlərin orta aylıq məbləği 3 dəfədən çox artırılmışdır. Qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitinin yaxşılaşdırılması məqsədi ilə daha 5 müasir tipli qəsəbə salınmış, 15 min məcburi köçkün yeni mənzillərlə təmin edilmiş və digər sosial ödəklər istifadəyə verilmişdir. Ümumilikdə qaçqın və məcburi köçkünlərin sosial problemlərinin həllinə 430 milyon manat vəsait xərclənmişdir. İqtisadiyyatın inkişafında və əhalinin həyat səviyyəsinin yüksəldirməsində əhəmiyyətli yer tutan regionların sosial-iqtisadi inkişafı üzrə 3-cü dövlət proqramının icrası və il ərzində bütün mənbələr hesabına 3,6 milyard manat vəsait yönədilmişdir. Həmin proqramda sanayi parklarının və məhəllələrinin, logistik mərkəzlərin, iri fermer təsərrüfatlarının yaradılması, yeni emal müəssisələrinin və iş yerlərinin açılması, istehsal və sosial infrastrukturunun səviyyəsinin daha da yüksəldirilməsi prioritet kimi qarşıya qoyulmuşdur. Belə ki, keçən il
istisal və sosial infrastrukturunun yenidən qurulması ilə bağlı mühüm işlər görülmüş, 400 kilometrdən artıq respublika və yerli əhəmiyyətli 600 kilometrə yaxın kəndlər arası yollar çəkilmişdir.